Ukrayna Silahlı Qüvvələri işğalçı Rus ordusunun Donetsk vilayətinin Snojnoye şəhərində yerləşən silah-sursat anbarını məhv edib. Görüntülər sosial şəbəkələrdə yayılıb. Rusiya ilə sərhəddən 20 kilometr aralıda yerləşən anbar işğalçıların Donetskdə ən böyük silah anbarı idi. 2014-cü ildən Rusiya bu anbara çoxlu sayda döyüş texnikası və silah-sursat toplayırdı. Anbarın məhv edilməsi Luqansk və Donetsk vilayətlərindən işğalçılara ciddi zərbədir.